Salam dostlar, bu günləri sizinlə növbəti cümə günü verilişimizdir. Bu günləri də yenə həftənin bəzi məsələləri haqqında sizə öz fikirlərimi bölüşməyə çalışacağam. Deməli, bu həftə ən çox müzakirə olunan məsələlərdən biri oldu ki, bir körpə uşağın valideyni Mingəçevirdə həkimlərin ona diqqətsiz, uşağa diqqətsiz yanaşması səbəbiylə deməli, özünə qəsd elədi və insan həlak oldu. Bəzi məlumatlara görə həm də o insan 2016-cı ilin aprel döyüşlərində iştirak eləmiş veteranlardan biri idi. Burada məsələnin mahiyyəti nədən ibarətdir? Ondan ibarətdir ki, artıq bir neçə ildir ki, ölkənin 3 regionunda, cümlədən Mingəçevirdə, harada ki bu hadisə baş verib, orada deməli, icbari tibbi sığortanın həyata keçirilməsi ilə əlaqədar belə də pilot layihələr həyata keçirilir və nəzərdə tutulur ki, bu pilot layihələr ya bu ilin axırıya gələn əvvəl istənilən halda yaxın müddətdə bu pilot layihə artıq bütün ölkə boyu tətbiq olunacaq. Lakin gördüyümüz kimi, bu həmin o pilot layihənin olduğu yerlərdən birində belə bir faciəli hadisə baş verir və eyni zamanda bu hadisə ilə əlaqədar cinayət işinin qaldırıldığı bildirilir. Yəni, görünən odur ki, bu pilot layihələr əslində insanların, belə deyək, tibbi ehtiyaclarını ödəmək üçün kifayət eləmir. Çünki bu məsələ haqqında məlumat verilərkən belə aydın oldu ki, bu körpə uşaq üçün təcili tibbi yardım çağırılıb və eyni zamanda sonradan artıq xəstəxanaya aparılarkən belə bir söz-söhbət gəzib ki, bə sizin artıq limitiniz dolub, yəni tibbi sığortanın verdiyi limit dolub və bu limit dolduğu üçün artıq o uşağa tutaq ki, indiki vaxta baxa bilməri və yaxud da ki, ümumiyyətlə baxa bilməri, nə isə belə bir anlaşılmazlıq yaranıb. Görünən odur ki, bu sistem, belə deyək, o insanların tələbatını, tibbi tələbatını ödəmək üçün kifayət deyil və ciddi problemlər yaşanır. İndi ictimaiyyətin tələbi ondan ibarətdir ki, ümumiyyətlə bu pilotların həyata keçirilməsi ilə əlaqədar hansısa hesabat varmı? Yəni, bu pilot necə işləyir? Layihə necə işləyir? Bu, istər həkimləri, istər tutaq ki, xəstələrin ehtiyaclarını ödəyirmi? Yaxud ki, onların belə deyək, qanı eləyirmi bu sistemin fəaliyyət göstərməsi. Biz də biliriz, həkimliyi ilə əlaqədar çox ciddi problemlər var. İnsanlar sözün əsl mənasında tibbi xidmətdən narazıdırlar. Üstəgəl, biz bilirik ki, Azərbaycanın çoxlu sayda həkimləri ölkəni tərk eləyir. Ya Almaniyaya gedirlər, ya Türkiyəyə gedirlər, yəni başqa ölkələrdə fəaliyyət göstərirlər. Və əslində bu tibbi sığortanın, icbari tibbi sığortanın tətbiqinin məqsədi hər iki tərəfi, yəni istər ehtiyacı olanları, yəni xəstələri təmin eləmək və eyni zamanda həkimlər üçün adekvat iş şəraiti yaratmaq məqsədi daşıyırdı. Amma bu hadisənin baş verməsi onu göstərir ki, vəziyyət burada da kifayət qədər acınacaqlıdır. Yəni sistem özünü ən azı tam şəkildə doğruldu. Çünki doğrulsaydı, insan orada uşağına bax, həkimlərin uşağına, bir nəfərin uşağına baxmadığı üçün özünə qəsd eləməzdi və orada o cür rəftarla qarşılaşmazdı. Ona görə də bu, ümumiyyətlə, bu pilot layihəsi barədə müəyyən mənada hesabatın təqdim olması, ictimaiyyətə, mütəxəssislərə, nə bilim, qanunvericilərə bu hesabatın təqdim olması olduqca vacibdir ki, bütün əyənəksiklər göstərilsin və gələcəkdə bu icbari sığortanın tətbiq olunması da o çatışmazlıqlar aradan qaldırılsın. Biz bu məsələsələdə onsuz da gecikirik. Qonşu Gürcüstan, bizdən qat-qat kasıb olan Gürcüstan artıq o tibbi sığorta məsələsini tətbiq eləyib və onlarda artıq bir neçə ildir ki, bütün ölkə boyu fəaliyyət göstərir. Bizdə isə tutaq ki, 3 regionda bu pilot layihə kimi fəaliyyət göstərir, amma hələ də bizim bu barədə belə deyim, məlumatımız yoxdur və görünür ki, bu şəkildə hesabatsız, cəmaatın xəbəri olmadan tətbiq olunsa, ölkə boyu yenidən o Mingəçevirə oxşar hadisələrin olma ehtimalları kifayət qədər çoxdur.
Haqqında danışmaq istəyirəm, sizə haqqında danışmaq istədiyim ikinci məsələ bu da müəyyən mənada sosial şəbəkələrin gücü ilə əlaqədar məsələdir. Məsələ burasındadır ki, bir müddət əvvəl həftə ərzində Azərbaycanın işğal olunmuş rayonlarından biri, Kəlbəcər rayonunun icra hakimiyyəti, icra başçısının mavini üçün deyəsən, tender ilə maşın almaq haqqında bir elan vermişdi. Və belə görünürdü ki, tələb olunan maşın kifayət qədər yüksək səviyyəli maşındır. Yəni ya BMW, ya Mercedes, yəni hansısa bu xarici istehsal, bahalı maşınlardan biridir. Və bu elanın olunması və orada məbləğin göstərilməsi və s. cəmaatın belə deyək, narazılığına səbəb oldu ki, bu işğal olunmuş rayondur. O tərəfdən dövlət başçısını dəfələrlə deyib ki, yerli maşınlar alın və s. Yəni, bu şəkildə ictimaiyyətin qarşısında bu məsələnin müzakirəsi ona gətirib çıxartdı ki, sonda Kəlbəcər icra hakimiyyəti dalbadal bir neçə gün ərzində bir neçə dəfə mövqeyini dəyişmək məcburiyyətində qaldı. Gah dedilər ki, biz ikinci, üçüncü əldən maşın alacaq və s. bu tipli belə bəyanatlardan sonra axırda elan edilər ki, biz sadəcə olaraq az saman da almışıq. Yəni ki, fakt ondan ibarətdir ki, yəni proses ondan ibarətdir ki, ictimaiyyətin göstərdiyi, belə deyək, o diqqət, belə bu məsələni nəzarətə alması, tənqidi yanaşması ona gətirib çıxartdı ki, icra hakimiyyəti faktiki olaraq belə deyək, o tənqidləri, o cəmaatın diqqətini nəzərə almaq məcburiyyətində qaldı. Bu da yenə də o belə deyək, medianın, sosial şəbəkələrin ümumiyyətlə hakimiyyət üzərində nəzarətinin çox vacib bir element olduğunu, çox vacib bir məsələ olduğunu və bunun ümumiyyətlə vəziyyətin yaxşılaşdırılması üçün istifadə oluna biləcək əsas alətlərdən biri olduğunu bir daha nümayiş elətdirdi. Digər hadisə, bir neçə hadisə haqqında danışmaq istəyirəm. Bunlar daha çox xaricilə əlaqədar məsələlərdir. Bunlardan biri ondan ibarətdir ki, bilirsiniz, Türkiyənin prezidenti Rəcəb Tayyib Ərdoğan bu yaxınlarda Çinə səfər eləmişdi. Və bu Çinə səfərdən sonra bilirsiniz, Çində indi çox böyük problemlər var, xüsusən Uyğur məsələsi ilə əlaqədar. Oradakı Uyğurları belə deyək, sistemə uyğunlaşdırmaq üçün hətta bəzi mətbuat vasitələrinin dediyinə görə onları xüsusi konsentrasiya düşərgələrinə aparırlar və biz bilirik ki, Uyğur xalqının iki ən məşhur ictimai xadimlərindən, belə deyək, sənət adamları məhz bu düşərgələrə aparılmaq, təzyiqlər nəticəsində həlak olub. Bir professor da var ki, ondan uzun müddətdir artıq xəbər yoxdur. Yəni, doğrudan da Uyğurların bu günləri Çində vəziyyəti sözün əsl mənasında ağırdır və bu bütün dünyanın diqqətini cəlb eləyir və Türkiyədə uzun müddət bu məsələ ilə əlaqədar öz mövqeyini bildirib, yəni Türkiyənin hökuməti də yəni özünün narahatlığını ifadə eləyib və hamı gözləyirdi ki, Ərdoğanın bu səfərindən sonra yenə də orada bu məsələ gündəmə gətiriləcək. Amma səfərdən sonra Çin tərəfinin verdiyi məlumatlardan çox belə anlaşılmaz bir şərait yarandı, yəni bir təəssürat yarandı. O təəssürat da ondan ibarətdir ki, belə anlaşıldı ki, güya Ərdoğan orada Çinin özünün o Uyğur müxtariyyatında apardığı siyasəti dəstəkləyib, orada heç bir problem olmadığını bildirib ki, bu da aydın məsələdir ki, ictimaiyyətin çox ciddi istər dünyada, istər Türk ölkələrində belə deyək, ictimaiyyətin bu məsələdə biraz narazı qaldığını göstərdi ki, necə olur ki, bütün dünya bu məsələ haqqında danışır, özünüz də bu məsələ haqqında dəfələrlə danışmışsınız, narahatlıq ifadə eləmişsiniz, amma indi deyirsiniz ki, hər şey yaxşıdır, yəni orada heç bir problem yoxdur. Çinlə əlaqədar bir başqa problem də var, ondan ibarətdir ki, bilirsiniz, bir neçə on illik bundan qabaq Qonkong ərazisi, vaxtilə Çinin ərazisi olmuş Qonkong, sonradakı Britaniyanın protektoratlığı kimi mövcud olmuş Qonkongu sonradan Çinə qaytardılar. Amma burada quruluş fərqi var idi. Qonkong kifayət qədər demokratik idarəçiliyə malik olan, azadlıqları geniş olan bir
məkan idi. Amma Çində bilirsiniz ki, avtoritar rejim mövcuddur və bu iki sistemin bir-biri ilə necə yaşayacağı sual doğururdu. Uzun müddət idi belə ara-sıra problemlər olurdu və lakin son günlər bu problemlər həddən artıq yuxarı səviyyəyə çatıb. Yəni Qonqqonqda kifayət qədər böyük etirazlar var. Çinin belə deyək müəyyən dərəcədə Qonqqonqun o əvvəldən razılaşdırılmış, yəni Çinin müdaxilə eləməyəcəyi sahələrə müdaxiləsi səbəbilə bu günləri Qonqqonqda artıq bir müddətdir ki, etirazlar davam edir, hətta parlamentin binasını ələ keçiriblər və orada açıq şəkildə bu məsələyə etiraz edirlər. Məsələnin də mahiyyəti ondan ibarətdir ki, Qonqqonq hökuməti razılaşıb ki, əgər Çin hansısa, tutaq ki, kimisə tələb eləyərsə, cinayət məsuliyyəti ilə əlaqədar və s. Qonqqonq mütləq şəkildə həmin o adamı mərkəzi Çin hökumətinə təhvir verməlidir. Amma məsələ burasında Çin avtoritar sistem olduğu üçün orada tez-tez siyasi vicdan məhbuslarına qarşı da belə cinayət işləri açılır və bu insanlar da başqa ölkələrə gedirlər. O cümlədən də Qonqqonqa, Qonqqonqun azadlıqlarından istifadə eləyərək Qonqqonqa gəlirlər. İndi Qonqqonqun bu Qonqqonq hakimiyyətinin, Qonqqonq idarəçiliyinin bu cür adamları Çinə təhvil verə biləcəyi ehtimalının yaranması Qonqqonqda ciddi şəkildə etirazlara səbəb olub və görünən odur ki, bu etirazlar səbəbilə addım-addım Qonqqonq hökuməti geri çəkilmək məcburiyyətində qalıb. Bugünkü görüşümüz bu qədər. Növbəti görüşədək. Sağ olun.